Biləsuvar rayonu Mahmudçalovçuluq təsərrüfatının ərazisində 10 ədəd müxtəlif növ partlamamış hərbi sursat aşkar olunub. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzindən və Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən agentliyə partlamamış hərbi sursatların tapılması barədə məlumatlar daxil olub. Xüsusi mobil çevik əməliyyat qrupu və Biləsuvar rayon polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Aparılan təcili təxirə salınmaz operativ əməliyyat axtarış tədbirləri nəticəsində agentliyin mütəxəssisləri tərəfindən 10 ədəd müxtəlif növ partlamamış hərbi sursat aşkar olunub və zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb.